Salam, Hörbəntli Kimya Fobi ilə Mübarizə kanalının izləyiciləri. Bugün sizinlə birlikdə bir qədər dərsdənkənar mövzudan danışacaq. LabDisk, GlobiSense tərəfindən hazırlanmış LabDisklər haqqında. Son dövrlərdə LabDisklərin populyarlaşdığı bir zamanda LabDiskləri necə istifadə etmək və ümumiyyətlə LabDisk nədir bu mövzuda bir video çarx hazırlamağa qərar verdim. Əvvəla onu qeyd edim ki, mənim çalışdığım məktəbə LabDisklər yaxın zamanda gəldi. Mən bir xeyli araşdırdım ki, Azərbaycanda LabDiskləri mükəmməl şəkildə istifadə edən kimsə varmı? Mən onunla əlaqə saxlayım, öyrənim. Lakin təəssüflər olsun ki, mən tapa bilmədim. Demirəm, yoxdur. Var elə şəxslər təbii ki, mən tapa bilmədim. Ona görə də əlimdə olan resurslardan istifadə edib LabDisklərin işini, necə deyirlər, özüm çözməyə qərar verdim və əldə etdiyim nəticələri sizinlə paylaşıram. Bu, həmçinin məktəbimizin şagirdləri üçün də çox faydalıdır. Çünki biz həmin şagirdlərlə LabDiskləri istifadə edib müxtəlif işlər görəcəyik. Və gəlin istərsəniz başlayaq. LabDisk nədir? Bunun üçün burada bəzi, deməli, guide-lar var. O dokumentlər var. Həmin o dokumentlərdən istifadə edərək başlayaq. Gəlin elə birinci Quick Start Guide-dan başlayaq. Onunla və bu LabDiskin nə olduğunu çözməyə çalışaq. Bu, təlimat kitabçasıdır. Təlimat kitabçası ingilis dilindədir. Bizə göndərilən LabDisklərdə təlimat kitabçası tərcümə olunub Azərbaycancadır və mən də öz izahımı bunun üzərində başlamaq istəyirəm. Ümumiyyətlə, LabDisk nədir? LabDisk nə işə yarayır? LabDisk əslində sensorlardan gələn siqnalları kompüterin başa düşə biləcəyi 0-1 kodlarına tərcümə edən bir qurğudur. Yəni, bu şəkildə başa düşə bilərsiniz. LabDisk özü sensorları olmadan çox bir işə yaramır. Sadəcə öz üzərində o da yenə də başqa bir sensorlar var onun daxilində. Onun sayəsində iş görür. Deməli, bizim LabDisklə hər hansı bir təcrübəni aparmaq üçün əsas 3 vəsaitə ehtiyacımız olur. Birinci, LabDiskin özüdür, ən əsas məsələ. Sonra buna qoşulacaq sensorlardır ki, siz burada müxtəlif sensorları görürsünüz. Bu sensorlar LabDiskin böyründəki girişlərdən, baxın burada göstərim. Bax, bu böyür hissəsindəki girişlərdən LabDiskə taxılır. Müxtəlif təyinatlı sensorlar var, onlardan danışacaq. Və bu sensorlardan gələn siqnalları LabDisk emal eləyir və emaldan sonra gəldiyi qənaətləri də bu 9-da gördüyünüz USB portla, yaxud öz daxilində olan Bluetooth vasitəsilə, yəni ötürür kompüterə. Kompüterdə də bir proqram var və həmin proqramı da siz bu saytdan yükləyə bilirsiniz. Burada Download and Support var, fikir verin. Burada Download and Support-a keçib, açılsın bu hissə. Bəli, buradan aşağı hissəyə gələrək, istəyirsiniz elə daxil olaq ora. Bəli, buradan, deməli, download hissəsindən gəlirsiniz və nə yükləmək istədiyinizi seçirsiniz. Məsələn, bu bizim, deməli, Windows əməliyyat sistemi üçün olan proqramımızdır və burada aşağıda Mac üçün və s. Androidlar üçün, Linux üçün və s. cürbəcür proqramlar var. Bu proqramla da tanış olacaq. Əvvəlcə gəlin qurğu ilə tanışlığımızı bitirək, çünki əsas məsələ odur. Ondan sonra çalışacağam ki, bu video ərzində hamısı haqqında sizə məlumat verim. Deməli, ilk öncə qurğu ilə başladıq. Deməli, bu qurğu, dediyim kimi, 3 əsas komponent, hər hansı bir, deməli, sensor, LabDiskin özü və bir də personal kompüter və ya planşet ola bilər. Üçüncüsü elə də vacib deyil, əslində bəzi təcrübələrdə vacibdir. Yəni, siz nəticələri daha analitik şəkildə müşahidə etmək istəyirsinizsə, bu kompüterin olmağı və ya planşetin olmağı vacibdir. Lakin siz sadəcə normal rəqəmi görmək istəyirsinizsə, məsələn, tutaq ki, alovun temperaturunu ölçürsünüz, qaz alovunun. Neçə kelvin olduğunu görmək istəyirsinizsə, sizə bu ekran bəsdir. Yəni, sensoru taxdınız, birləşdirdiniz LabDiskinizə və ekranda görürsünüz. Hə, siz dəyişiklikləri müşahidə edəcəksiniz, qrafik quracaqsınız, onun üzərində bəzi hesablamalar aparacaqsınızsa, kompüter və ya planşet mütləqdir. Gəlin, indi ilk öncə LabDiskin özü ilə tanış olmaqla başlayaq. LabDisk bu şəkildə yumru bir qurğudur. Haradasa əl içinə yerləşir, bir qədər çətin yerləşir əl içinə. Belə bir ölçülərdə qurğudur. Məktəbimizə gəlib, yəni orada sizə göstəriləcək yəqin ki, şagirdlərimizə o qurğu. Özüm rəhbərliyə edəcəm şəxsən təcrübələrə. Bu, gördüyünüz LabDiskin ilk öncə üzərindən başlayaq. Burada fikir verin, birinci Select Key var, sonra On-Off Key. Gəl, mən öz bildiyimiz kimi bunu sizə başa salım. Deməli, aşağıda 3 dənə funksional düymə var. Yəni, bu düymələr menülərə girmək, menüləri idarə etmək üçündür. Xaltinklərdə, televizorlarda olduğu kimi bu LabDiski yandırır və söndürür. Uzun basıb saxlayırsınız, LabDisk sönür, basıb çəkən kimi də yəni yanır, belə bir iş görür.
Deməli, burada scroll key və select key fərqləndirmək lazımdır. Scroll key dəyişdirir. Yəni, menünün bəndlərindən birindən digərinə keçmək üçündür. Deməli, select key isə sadəcə seçilmiş menünün alt menüsünə keçir və ya onu aktivləşdirir, belə bir şey. Bu, köhnə o telefonlar var idi, nənə-baba telefonları. Bax, həmin telefonlarla eyni iş prinsipindədir. İnterfeys burada çox sadədir, öz üzərində. Sonra yuxarıda gördükləriniz müxtəlif təcrübələrə uyğun sensorların adjust edilməsidir, yəni ayarlanmasıdır, tüklər demiş. Burada hər düymənin üzərində fikir verin. Bəzi düymələrdə bir işarə var, bəzi düymələrdə iki işarə var, bura fikir verirsiniz. Bəzi düymələrdə isə üç işarə var. Bu nə deməkdir? Məsələn, hansı düymənin üzərində bir işarə varsa, bu o deməkdir ki, həmin sensor, belə deyək də, həmin düymə bir sensora nəzarət edir. O sensoru açır və bağlayır. Hansı düymənin üzərində 2 varsa, ikisinə nəzarət edir. Yəni, bir dəfə basanda birini aktivləşdirir, ikinci dəfə basanda keçir ikinciyə. 3 olanda da eyni qayda ilə 3 pilləli. Yəni, düyməni 3 dəfə basaraq bu sensorları dəyişdirirsiniz. Sensorları dəyişdikcə ekranda nə dəyişir? Əvvəla bu 4 sayəsində göstərilən rəqəmlər dəyişir. Çünki hər sensorun inputu başqadır. Yəni, qəbul etdiyi digit və rəqəm və belə deyək də, ölçü vahidi başqa olduğu üçün bu hissə dəyişir və aşağıda da təbii ki, sensorun adı yazılır. Bizdə Azərbaycan dilində olmalıdır, amma normalda bu sensorların adı ingilis dilində aşağıda yazılır. Bu şəkildə üzdən tanış olduq. Bir də üzdən tanış olmağa bir vacib məsələ, bunun niyə narıncı rəngdə olmasıdır? Çünki burada başqa cürləri də var. Gəlin, mən sizə broşürü göstərim. Deməli, normalda labdisk seti bu şəkildədir. Bax, burada gördüyünüz kimi. Bu aşağı hissədə fikir verin. Labdisk setin içində 16 ədəd labdisk və 16 ədəd planşet olur. Lakin bizim məktəbə göndəriləndə, misal üçün, 16 ədəd labdiskə bir planşet verilib. Necə olduğunu bilmirəm, yəni o mənim problemim deyil. Sadəcə qeyd edim, dedim bunu da burada. Burada hər halda çəkirsiniz bunu bu şəkildə. Burada müxtəlif labdisk tipləri var. Gəlin, biz onlarla tanış olaq. Deməli, müxtəlif labdisk tipləri adlarına və təyinatlarına görə dəyişir. Fikir verin, bizim istifadə etdiyimiz labdisk biochem-dir. Biochem, chem, necə istəyirsiniz deyin. Biochem-dir. Labdisk biochemin işi kimya və biologiya kabinetlərində təcrübələr aparmaq üçündür. Niyə belədir? Çünki onun üzərində bəzi başqa sensorlar yoxdur. Ümumiyyətlə, bu 4 labdisk tipi bir-birindən sadəcə sensor tipinə görə fərqlənir. Ən zəngin olanları labdisk enviro-dur, birinci gördüyünüz. Baxın, sensorlara fikir verin, cürbəcür sensorları var. Sensor sayı daha çoxdur, belə deyək. Və bir də bizimkidir, elə labdisk biochem-dir, onda sensor sayı çoxdur. Digərlərində də müəyyən sensorlar var, onların təyinatları tamam başqadır. Yəni, burada maraqlı oldu ki, hər labdiskin öz təyinatı var. Məsələn, biochemlə siz fizika təcrübələrini aparanda problem yaşaya bilərsiniz və ya əgər fiziko varsa əlinizdə, fisio deyir burada yazılıb, ondan varsa siz biochem üçün olan təcrübələr aparanda problem yaşaya bilirsiniz. Yəni, bu onların üzərində hansı sensorların olması və ya olmaması ilə bağlıdır. Gəlin, istəyirsinizsə, qayıdaq bizim, deməli, öz qayıdımıza qayıdaq və buradan davam edək. Labdiskin arxa hissəsini çevirdiyiniz zaman, burada ştativə bərkitmək üçün yeri var bunun. Fikir verin. Bu, deməli, ştativə, əgər bərkitmək lazımdırsa, buradan buraraq ştativ üzərinə bərkidirsiniz. Masanın üzərinə qoymaq üçün özünün ayağı var. Buradan ruçkanı salırsınız, bu barmaq yerindən qaldırırsınız. Bu dayaq çıxır və həmin dayağı söküyürsünüz. O saatlarda falan olduğu kimi dayanır yerində və siz istifadə edirsiniz onu. Burada 9-dan göstərilən bunun, deməli, USB girişidir. Bu USB girişin əsas işi, baxın, bunu çox diqqətlə qulaq asın, labdiskinizi kompüterə bağlamaqdır. Yenə deyirəm, labdisk kompüterə iki cür bağlanır. Birinci halda bu USB kabellə, ikinci halda isə Bluetooth-la. Bluetooth-la onu həmçinin istənilən bir mobil telefona və ya planşetə də bağlamaq olar. Bunun üçün Play Market application var. Həmin application-ı yükləyirsiniz və labdiskinizi onunla çalışdırırsınız. Bu arxada gördüyünüz narıncı, yaşıl, nəsə, nə deyirsiniz deyin, o lent fırlanır, hərəkət eləyir, disk hərəkət eləyir. O disk hərəkət elədiyisə arxadan sensorlar çıxır. O diski fırladırsınız, cürbəcür sensorlar görürsünüz. Gəlin, indi sensorlarımızla tanış olaq. Daha doğrusu, bunlar sensorların girişləridir. Bəzilərində sensor var, bəzilərində sensor yoxdur. İndi aydınlaşdıracaq özümüz onları. Deməli, indi məktəb başlasın, bu sensorların hər birini biz özümüz göstərəcəyik sizin üçün, yəni hansı sensor nə işə yarayır deyə. Burada sadəcə bilməyinizi istəyirəm. Gəlin, başlayaq ondan. Ona fikir verin, on içəridədir, yəni sizin onu görməyiniz vacib deyil, GPS-dir. 11 kalorimetr və turbidity deyirik. Turbidity nədir?
O şeydir, bulanıklıqdır. Bulanıklığı ölçür. Deməli, bulanıklığı ölçmək üçün sizə əlavə ekipmentlər verilir. Baxın, burada göstərim onu. Bax, bu tüblər var. Bu tüblərin içərisinə sample-lar doldurursunuz, yəni nümunələr. Həmin sample-ları yerləşdirirsiniz ora. O da oradan ölçür və bulanıklığı təyin edir. Yəni, bir şəkildə. Aşağı düşdük. Burada böyür hissəsinə yenə baxaq. Burada görürsünüzmü? Relative humidity, yəni nisbi rütubət var. Bu qəribə görünüşlü çıxıntı rütubəti ölçmək üçündür. Burada head rate and deməli extential temperature, yəni xarici mühitin temperaturunu ölçmək üçün olan 13-dür. Bura fikir verirsinizsə, bu heart rate nədir? Yəni nəbzi, pulsları ölçür. Onun üçün xüsusi deməli belə bir şey var. Onu da sizə göstərim. Bax bu 12. Bu 12-nin başı fikir verin, Nauching başına oxşuyur. O girişi, o girişdən onu taxırsınız. Bax bu hissiyə 13-ə. Taxtınız bura və salam. Ondan sonra işinizi davam etdirə bilirsiniz. Təbii ki, işiniz kompüterlə bağlı olacaq. İndi onları izah edəcəyik. Sonra 14 termocouple və ambient temperature. Yəni termocouple bir də ətraf mühitin temperaturunu ölçmək üçün. Deməli, burada nə var? Termocouple nədir? Termocouple termocüt deməkdir. Fizika müəllimlərinizdən soruşa bilərsiniz. Termocüt bizə imkan verir ki, çox yüksək temperaturları ölçə bilək. Və bizim termocütümüz buradadır. Fikir verirsinizmi? Və termocouple-dır. Bu termokapulun iki girişi var. Həmin o iki giriş buradan daxil olunur. Deməli, lab diskin içərisinə, bax bu 14 deyə yazılan yerdən. Və digər ucunu isə, bunun ucu var, digər ucunu aparıb salırsınız alovun içərisinə. Yəni, nazik bir məftildir. Alovun içərisinə şam alovu ola bilər, qaz alovu ola bilər və s. Təlimatda göstərildiyə görə 1200 Kelvinə qədər temperatur maksimum, yəni 1200 Kelvinə qədər ölçmə imkanına sahibdir. İndi təbii ki, bunu özünüz yoxlayarsınız. Bu şəkildə dedik bunu da. Burada 15 dedik. Deməli, light and universal input. Light and universal input nədir? Burada krişka tutub tam görünmür. Orada iki dəlik var. Birincisinə heç nə girmir. Çox xahiş edirəm. Yəni, bu belə deyək de, inputları aparıb bura salmayın. O giriş üçün deyil. Onun sadəcə cihaz özü işığı görür. Ətraf havanın işığını görür və ona uyğun işığın intensivliyi haqqında fikir formalaşdırır özündə. Altındakı isə universal girişdir. Universal giriş nə üçündür? Onun üçün düşünüblər ki, gələcəkdə əgər bu qurğuya yeni sensorlar gəlsə və həmin yeni sensorlar universal girişlə bağlanacaq bu qurğuya. Yəni siz qurğunu itirmədən sadəcə əlavə sensorlar taxıb istifadə edə bilirsiniz. 16-ya gəldik. 16-ya fikir verin. 16-ya 3 müxtəlif belə deyək də sensor girir. 16-nın 16-cı girişdən fikir verin. pH metr də oradan girir. Dissolved oxigen, yəni həll olmuş oksigeni təyin edən sensor da oradan girir və conductivity, yəni keçiciliyi təyin edən cihaz da oradan girir. Burada maraqlı bir şey demək istəyirəm. Baxın, deməli conductivity elektrod verilmir. Yəni dəstin üstündə deyil. Must be ordered separately, yəni sonradan, yəni ayrıca sifariş olunmalıdır. Dissolved oxygen elektrod da eyni şəkildə sonradan xüsusi sifarişlə gəlir. Amma pH elektrodu var. pH elektrodunu siz dəstin içərisində görə bilərsiniz. Elektrod karofkası deyə bir karofkalar gəlir cihazla bir yerdə. Bax, həmin karofkaların içərisində olur. Sonra bu demək olar ki, bunların hamısını danışdıq. Burada bircə bu qaldı. Bundan danışaq. Bu 2. Çünki girişləri artıq qutarmışıq. Bura baxaq. 2 adapterdir. Yəni adapterin girişi də ki, burada göstərilməlidir. Bax, orada air pressure 17-dir. Air pressure, yəni havanın təzyiqini ölçmək üçün girişdir. Bir dənə zəhmət olmasa mən tapım sizin üçün onu. Burada görünəcəkmi, görünməyəcəkmi mən tam olaraq bilmirəm. Deyəsən heç görünmədi. Orada halqanı fırlatdığınız zaman girişlərdən biri bax bunun üçündür. Yəni adapter üçündür. Onu da zaryatka qoymaq üçündür, bilirsiniz. Əgər tam boşaltmısınızsa lab diskinizi 6 saat zaryatka qoyursunuz. 6 saat zaryatkadan sonra təlimat kitabçasına görə 150 saat işləməlidir. Yəni 150 saat ölçü aparmalıdır. Təbii ki, bu ortalama bir qiymətdir. Əgər siz tutaq ki, belə deyək də bulanıqlıq ölçü sistemi mütəmadi olaraq onunla, yəni işıq daha çox sərf olunur. Yəni belə məsələlər var. Ona görə də 150 saat o qədər də etibarlı bir rəqəm deyil. İşinizi etibarlı tutmağınız yaxşıdır. Bu şəkildə indi sensorlarla tanış olaq. Deməli, onlar sensor girişləri idi. O girişlərə bu sensorlar daxil olur. Bəzilərini az öncə gördük. Bunu dedik, bu sensor deyil, bu adapterdir. Bu da sensor sayılmır, 3 nömrəli. Bu kompüterlə lab diskinizi əlaqələndirən USB şnurdur. Bilirsiniz, yəni USB, standart USB başını kompüterin USB girişinə salırsınız, digərini isə lab diskinizə daxil edirsiniz. Bu deməli
belə deyək də, proqramı yükləmək üçün bir təlimatdır. Bu disk deyil. İndi müasir dövrdəyik deyə bir çox kompüterlərində artıq diskavodları çıxarılır. Yəni diskə ehtiyac qalmır. Ona görə sizə sadəcə üzərində link təqdim olunub ki, o linkdən daxil olub proqramı öz kompüterinizə yükləyə bilərsiniz. Ona görə narahat olmayın. Yəni mən bütün proqramları kompüterimizə yükləyəcəm. Ona görə bir narahatçılıq yoxdur. Bura gəldik. Burada bələdçi kitabı var. Bu bələdçi kitabı bilmirəm. Yəni mən şəxsən o bələdçi kitabından bir şey qanmadım. Üzrü sayıram yəni müəlliflərindən onun. Amma mənim çox işimə yaramadı. Əsas tapdığım bu ingilis dilində materiallar daha çox faydalı oldu. Ona görə mən düşünürəm ki, bu videonu izləsəniz bələdçi kitabından daha çox şey öyrənə bilərsiniz. Burada 6 deməli bu dedik ki, air tube dedi ona. Daha doğrusu air hava borucuğu. O hava borucuğu nə işə yarayır? Havanın təzyiqini ölçmək üçün indi müxtəlif eksperimentlərdə onu görəcəksiniz. Ona uyğun da giriş var. Az öncə qeyd etdim. Onu həmin girişə bağlayırsınız və eksperimentinizdə istifadə edirsiniz. 7 temperatur ölçür. 7-nin deməli termokapıldan fərqi nədir? Termokapıl bax burada gördüyünüz daha yüksək temperaturları ölçür. Yəni alovun içindəki temperaturu. Amma çox xahiş edirəm 7-dəkini götürüb taxıb alova girişməyin. Yəni, alovun içindəki temperaturu ölçmək için deyil bu. Bu daha aşağı temperaturlara baxmaq için. İndi təcrübələrimizi tərcümə eləyəcəm ingilis dilindədir şey, instruksiyaları. Biz ona əsasən işləyəcəyik laboratoriyalarda bunları. Burada deməli 8-də gördüyünüz bunların içərisində sample'lar doldurursunuz. Yəni nümunələr ağızdakı bağlanır. Onları bayaq gördüyünüz yerdən, yəni haradaydı o? Bax burada qapağın altında qalır. 11. Oradan daxil edirsiniz cihazın içine. Bir de bununla istifadə eləyəndə bir precaution deyim size. Yani ön tedbir. Lütfen onun üzerine safetka ile silin. Çünkü siz onu elektron bir cihazın içerisine salırsınız. Üzerin hem olmasın. Çok xahiş edirəm. Hem de o belə deyək de, sizin nəticənizi de doğruluq oranının artırılmasına kömək olacak. Bu da məndən bir məsləhət. Sonra bura gəldik. Termokapılı dedik. Burada 9 nömrəli bizde pH elektrodumuzuydu. Bu 9 nömrə ilə gördüyünüz pH elektrodu yenə də orada giriş var idi. Yadınıza gəlirsə bir də yadınıza salım. Bax burada görürsüz, deməli 16 nömrəli girişdən bax buradan cihaza daxil olur. Siz məhlulun pH-ını ölçürsünüz. pH haqqında bir precaution deyim sizin üçün. Deməli pH ölçən zaman məhlulu dəyişdirin. Yəni bir məhlulun pH-ını ölçdünüz mü? Sonra belə deyək də sizin bu sensorunuzu saf suda biraz saxlayın. Çünki köhnə məhlul yeni məhlula təsir etməsin, nəticələriniz korlanmasın. Ondan sonra yeni məhlulun içərisinə sala bilərsiniz. Bu da bir önləyici tədbir idi. 10-cu dediyimiz bu bizdə yoxdur, olmayacaq da. Əgər istəsəniz biz bunu sifariş eləyə bilərik. Təbii ki, maliyyəsini yəni özümüz təşkil eləyək. Bilmirəm, yəni nəsə bir şey düşünərik. İstəsəniz valideynlərimizdən danışıb nəsə eləyə bilərik. Amma bu dəqiqə bu bizdə yoxdur və istifadə eləmirik. Dissolved oxigen elektron, yəni o da bizdə yoxdur. 11 dediyimiz bu da bizdə yoxdur. Deməli 12 dediyimiz puls dediyimiz yəni ürək ritmini ölçür və həmçinin oradan ürək ritmlərini sayaraq sizə bir qrafik çıxarır. Kompüterdə indi bunu sizə tanış eləyəcəm. İkinci videomuzda bu da onun üçün nəzərdə tutulubdur. Bu da termokapıldır, bayaqdan danışmışdıq onun haqqında. Bu videonu təkrar izləyərsiniz bu hissəsini və mən istəyirəm bura keçim. Baxın burada ikon var. Yəni sensorun ikonu. Bunlar hardadır? Bunlar bax buradadır. Əsas ekranda desən keçdim. Bəli, bax burada. Baxın hər düymənin üzərində işarələr var. Bax həmin işarələri göstərir burada. İşarələrin adını deyir. Yəni bu işarə nədir? Adı nədir? Məsələn air pressure, yəni hava təzyiqini ölçür. Range var. Range diapazondur. Yəni hansı aralıqda ölçür? Məsələn bu hava təzyiqi gördüyünüz kimi 10 kilopaskaldan 300 kilopaskala qədər intervalda təzyiqi ölçməyə qadirdir. Description təsvirdir. Measuring air pressure, hava təzyiqini ölçür deyir. Maximum sample rate, maksimum nümunə götürmə rate-i deməli 10 nümunə bölünsün deməli saniyədir. Baxın, bu maksimum sample rate sizi sonra çaşdıracaq. Deməli siz cihaza girirsiniz, orada görürsünüz ki, bəh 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 düzülüblər də orada. Yəni 100 nümunə saniyə ya da 1000 nümunə saniyə. Amma qoşursuz görürsünüz işləmir. Niyə belədir? Çünki sizin belə deyək də proqramın imkan verdiyi maksimum sample rate belə deyək də elektrodunuzun və ya sensorunuzun maksimum sample rate-inə uyğun gəlmir. Yəni bu uyğunluğu qorumaq lazımdır. İçəridə, daha doğrusu burada təlimatda maksimum sample rate-inə göstərilibsə, siz də içəridən onu seçin. Onsuz da proqram götürməyəcək, yəni atacaq. Maksimum sample rate-i özü atacaq onu. Yəni qoymayacaq sizi
yüksek sample rate ile işleyirsiniz. External accessories, yəni əlavə ləvazimatlar, bunu ölçmək üçün sizə nə lazımdır? Baxın, fikir verin bura. Yəni bu ikonu işə salırsınızsa, ölçüsüz hava təzyiqini, diapazonunuz 10-300 kilopaskal arasıdır. Hava təzyiqini ölçür, burada təsvir edir. Sample rate-iniz, yəni nümunə götürmə qabiliyyətiniz hər saniyədə 10 nümunədir. Maksimum sample rate nədir? Biraz ondan danışmaq istəyirəm. Maksimum sample rate odur ki, misal üçün, siz cihazı tapşırırsınız ki, mənə hər saniyədə 10 dənə data göndər. Yəni, tutaq ki, temperaturu ki, ölçürsünüz, kimisə temperaturunda, 1 saatdan sonra ölçürsünüz, 10 dəqiqədən sonra ölçürsünüz, belə. Sən buna cihazı tapşırsan ki, deyirsən ki, mənə hər saniyədə 10 dəfə ölç və nəticələri göndər mənə görüm. Bunun üçündür, yəni maksimum sample rate bu deməkdir. Sonra, external accessories, dediyimiz kimi, yəni bu ölçməni aparmaq üçün sizə lazım olan alət budur. Bu da şəkildə var, cihazın qrafikasından da çıxacaq. Tez-tez obislərə də baxaq. Ambient temperature, yəni ambient temperature ətraf mühitin temperaturunu ölçür. Mənfi 10 dərəcədən müsbət 50 dərəcəyə qədər olan temperaturları ölçür. Buna fikir veririk. Ətraf mühitin temperaturunu ölçdüyün dedi və hər saniyədə bir nümunə götürür. Baxın, 1 bölünsün second yazır burada. Yəni, hər saniyədə bir nümunə götürür. Heç bir əlavə qurğu lazım deyil, çünki temperatur sensoru lab diskin öz içərisində yerləşir. Sonra barometric pressure, yəni barometric təzyiq dediyimizdir bu. Barometric pressure nədir? Atmosfer təzyiqini ölçür. Burada barla göstərilir, amma siz içəridə onu PSI-dan da dəyişdirə bilərsiniz. O içəridədir, indi proqrama keçəndə göstərəcəm onu sizə. Deməli, 500-1100 millibar arasında ölçür. Deməli, barometric air pressure, yəni barometric hava təzyiqini ölçmək üçündür. Bu, fizikada istifadə olunur daha çox. Saniyədə bir nümunə götürür, əlavə qurğu tələb olunmur. Sonra, bu, kalorimetrdir. Kalorimetr, deməli, 10%-dən 90% arasında, belə deyək də, tutqunluqda məhlullarda işləyir. Yəni, nə demək istəyirəm? Tutaq ki, məhlulunuz o qədər şəffafdır ki, saf su ilə onun arasındakı fərq bu 10%-i keçmir. O zaman ölçü aparmayacaq, bunu demək istəyir sizə. Bir də məhlulunuz o qədər qatıdır ki, belə deyək də, tam bir sərt cisimlə sizin məhlulunuzun arasındakı qatlıq fərqi bilinmir də, yəni 90%-dən yuxarıdır. Demək olar ki, bərk cismə oxşuyur sizin məhlul, bu zamanda artıq ölçümü apara bilməyəcək. Yəni, buna fikir verin. 10-90 arasında işləyir. Belə, burada gəldik, burada nəyi ölçdüyünü izah edir. Bunu indi biz təcrübədə özümüz görəcəyik. Bu dəqiqə onun haqqında tam detallı danışmaq istəmirəm, çünki bunun özü bir ayrı hekayədir. Siz istifadə edəcəyiniz küvetlərdir. Küvetlərin sayı 5 dənə olur. Küvetlərinizi təmiz saxlayın, saf su ilə yuyun. İstifadədən sonra, çünki içində əgər küvetin nəsə ilişib qalırsa, siz ondan sonra təmizləmək çətin olacaq və küveti zədələyə bilərsiniz. Ona görə də küvetlərlə ehtiyatlı olun. Conductivity, yəni keçiricilik, bu fizika müəllimin işidir. Çox detallarına varmaq istəmirəm. Yəni, o bilir nə eləmək lazımdır. Conductivity sensor var burada, bu belə. Dissolved oxigen, həll olmuş oksigendir. Məsələn, siz bir göldə balıqların niyə yaşamadığını araşdırırsınız, gedirsiniz gölün qırağına, nümunə götürürsünüz və həll olmuş oksigeni təyin edirsiniz ki, görək bu göldə balığın yaşaması üçün oksigen var, yoxsa yoxdur. Təbii ki, bunun içində sizə bu elektrod lazımdır, o da standart paketə daxil deyil. External temperature, yəni ətraf mühitin temperaturudur. General purpose stainless steel temperature probe. Deməli, general purpose stainless steel temperature probe nədir? Ümumi məqsədlər üçün hazırlanmış paslanmaz poladdan temperatur probudur. Burada görürsünüz həmin temperatur probunu. Ölçür mənfi 25 dərəcədən, yəni xaldenkə qoyduğunuz sudan tutmuş, 125 dərəcəyə qədər, yəni qaynar suya qədər ölçür bu temperaturu. Bunu da biz kimyada çox işlədirik, eksotermik, endotermik reaksiyalarda salırıq, deməli, reaksiya gedən qabın içərisində görürük ki, temperatur gedərkən, reaksiya gedərkən temperatur düşdü mü, yoxsa qalxdı mı, bu da onun üçündür. Yəni, siz sadəcə buna qulaq asın, biz, deməli, təcrübələr apardıqca siz özünüz görəcəksiniz hansı nə məqsədlə istifadə olunur. Sadəcə nəzəri olaraq cihazdan və funksiyalarından xəbəriniz olmağını istəyirəm. GPS bilirsiniz, yəni Global Positioning System, yəni global yer təyin etmə sistemidir. Bu GPS bizim telefonlarımızda, Google Map falan həmin o sistemdir. Bunun işi nədir? Məsələn, siz sample-larınızı müxtəlif ərazilərdən götürürsünüzsə, bu zaman GPS sizə lazımdır. Bunu biz işlətməyəcək demək olar ki, bu coğrafiya müəllimlərinin və fizika müəllimlərinin əgər təzyiq falan ölçürlərsə, onların işləyəcəyi bir funksiyadır.
Heart rate, bu da biyoloji müəllimləri üçün de. Heart rate nədir? Deməli, ürəyin ritimlərini, bura fikir verin, BPM nədir? Beats per minute, dəqiqədəki bitlərin, yəni vuruşların sayıdır. 0-dan 200-ə qədər beats per minute ölçür. Measuring heart rate, ürək ritmini ölçür deyir. Deməli, nümunə götürmə qabiliyyəti saniyədə 100 nümunəyə qədərdir. Bu belə. Deməli, burada da gördüyünüz kimi budur. Bu neyin illər? Bunun haqqında biologiya müəllimi sizə danışacaq. Deməli, bunun bu hissəsini takırsınız cihaza, bu şpilkəyə oxşayan hissəsini isə barmağınızın ucuna takırsınız və o barmağınızdan sizin deməli, heart rate-inizi təyin edir. Sonra keçək light-a. Light işıqdır. Lux ilə təyin olunur. 0 lux-dan 55 min lux-a qədər təyin edə bilər. Bayaq cihazın üzərində bir balaca dəlik var idi. Dedim ki, ora xahiş edirəm digər sensorları salmayın. Bax həmin dəlik bunun üçündür. Yəni işığı təyin etmək üçündür. Measuring light level işıq ölçmək üçün istifadə olunur. Nə edə bilərsiniz bundan? Məsəl üçün axşam saat 5-dən tutaq ki 9-a qədər havanın necə qaraldığını təyin edə bilərsiniz. İndi cihazın içərisində proqramda göstərəcəm. Sample rate-i biraz aşağı qoya bilərsiniz. Tutaq ki, dəqiqədə bir nümunə götürsün və qoyursunuz açıq havaya və bir müddət sonra, bir müddət deyəndə bir neçə saat sonra gəlib qrafikinizə baxırsınız ki, havanın işıqlığı neçə lüksdən neçə lüksə doğru və hansı vaxt ərzində dəyişib və s. Belə bir təcrübə apara bilərsiniz bundan. Əlavə equipment tələb olunmur. Not required yazır burada. pH, bax bu pH bizim işimizdir. pH-ın nəzəri hissəsi haqqında məlumatınız olmalıdır. Bunun haqqında məlumat verəcəm. 0-14 arasında pH-ı təyin edirik. pH levelini. Nümunə götürmə intensivliyi 10 nümunə per sekunddur. Yəni hər saniyədə 10 nümunə ala bilir məhluldan. Xüsusi bir qurğusu var. pH elektrodu o da bizdə var və biz onu istifadə edə biləcəyik. Relative humidity, yəni nisbi rütubət. Nisbi rütubət 0-100 arasında təyin olunur. Measuring relative humidity, nisbi rütubəti təyin edir. Nümunə götürmə qabiliyyəti 1/saniyədə, yəni saniyədə 1 nümunə götürə bilir. Əlavə bir qurğu tələb olunmur, çünki, yenə deyirəm, lab diskin öz üzərində var. Termocouple, termocütdür. Termocüt mənfi 200 dərəcə Selsiyədən, deməli, 1200 dərəcə Selsiyə qədər işləyir. Amma mən sizə deyim, bu termocouple işlədəndə, məndə bir bazı anlaşılmazlıqlar yarandı. Çünki bu termokapl, deməli, Kelvin və Celsius qarışdırıla bilər. Onun görə də termokapl işlətmədən öncə sistemə daxil olub oradan temperaturu Celsius Kelvin dəyişdirin. Çünki termokaplın, belə deyək də, qəbul etdiyi informasiya ilə sizin proqramın işlədiyi informasiya üst-üstə düşməlidir. Yəni, vahid olaraq Celsius ölçüsüz yoxsa Kelvin ölçüsüz bunu bilməlisiniz. Onu içərdən tənzimləyəcəyik birazdan. Deməli, wide range of temperature, yəni müxtəlif geniş temperatur rangelərini, intervallarını ölçmək üçün istifadə olunur. Nümunə götürmə qabiliyyəti 25 nümunə per sekunddur, yəni saniyədə 25 nümunə götürə bilir. Deməli, Kelvinlə. Fikir verin, baxın, mən bunu demək istəyirdim sizə. Elə burada da çıxdı. Thermocouple Kelvin probe, yəni bu Kelvinlə ölçür. Amma fikir verin bura, mənfi 200 səsi, 1200 səsi. Ona görə də içərdən zəhmət olmasa dəyişdirin, yəni termocütünüz Kelvinlə ölçdüyü üçün siz də içərdən temperaturu Kelvinlə qoyun. Selsi ilə qoysanız orada bir anlaşılmazlıq görəcəksiniz və deyəcəksiniz ki, wow, niyə belə? Sonra burada turbidity dediyimiz kimi, turbidity şey idi, bulanıqlıq idi. Məhlum bulanıqlığını təyin edir. Turbidity-nin burada biri var idi, görüm çıxdı mı? Bəli. Kalorimetrdən bir balaca fərqi var. Onları indi bir dərsdə ya da başlamazdan əvvəl nəzəri hissələrini izah edirəm. Ondan sonra suyun bulanıqlığını ölçür. Yəni, su nə qədər bulanıqdır. Bulanıqlığa yol verəcəyini səhət, yol verməyəcəyini səhət falan filan bunları ölçür. O, bu şəkildə. Bunun nəzəri hissəsini yenə deyirəm, məlumat vermək lazımdır. Ondan sonra işləmək lazımdır. Bu belə. Sonra, universal input. Universal input nədir? Universal girişdir. Dediyim kimi, yəni sonradan əgər cihaz üçün yeni elektrodlar hazırlansa, həmin universal giriş bu deməli elektrodları qəbul etmək üçün nəzərdə tutulub ki, yəni oradan həmin elektrodlar daxil olsun. Voltaja fikir verin, 0-5 volt arasında işləyir. Burada başqa bir şey, dediyim kimi, yəni yeni sensorlar üçün nəzərdə tutulub. Hə, nümunə götürmə reyti çox yüksəkdir. Fikir verin, 100 min nümunə, saniyədə 100 min dəfə şeydən cihazda nümunə alıb kompüterə ötürmək, daha doğrusu sensordan alıb lab disk üzərindən kompüterə ötürmək imkanına sahibdir. Universal Input Adapter Cable bunu dedik, az öncə qeyd etdik.
Vəssalam, burada deməli labdiskin özü haqqında. Bax, burada charger. Mən bayaq onu sizə göstərmək istəyirdim. Bax, bu charger-dir. Yəni adapterinizdə bu hissədən taxırsınız və labdiskinizi 6 saat müddətində zaryatka qoyursunuz, sonra 150 saat müddətində işlədirsiniz. Labdiskin əsas ekranı burada gördüyünüz kimi, burada ekranda işarələr nəyi bildirir? Tez-tez danışaq. Deməli, siz o üzərindəki yumru düymələr ki var idi, ay para şəklində düzülmüşdüləri, üzərlərində sensorların işarələri təsvir olunmuşdu. Onları bir-bir dəyişdirdikcə burada aşağıda yazı dəyişir. Humidity, məsələn, rütubət belə yazır. Və bu yazı dəyişdikcə bir də onun ölçdüyü miqdar da dəyişir. Məsələn, burada nisbi rütubəti ölçü və 56 tam 0 deyə çıxarıb ekrana. Bu şəkildə. Deməli, bu yuxarıda bunları deməyək, gəlin yuxarıdan danışaq, test keçək buranı. Deməli, burada əl işarəsi odur ki, nümunə alma dayandırılıb. Yəni sampling stopped. Yəni nümunə alma aparılmır artıq. Burada siz nümunə almaya başlayanda kompüterdə idarə edirsiniz bunu. Bunun üzərindən də idarə eləmək olur. Bir dənə göstərim onu sizə, əgər imkan varsa. Bax, burada. Baxın, bu select key var. Select key bastığınız zaman nümunə almağa başlayır. Sonra select key bir də bastığınız zaman nümunə almanı dayandırır. Belə işləyir. Sonra burada gəldik yenə yuxarı. Burada deməli səsdir. Bildiyiniz kimi, yəni səsi gəlirmi, gəlmirmi? Bu buradadır. Sonra Bluetooth qoşulubmu, qoşulmayıbmı? Bu da buradadır. GPS işləyirmi, işləmirmi? Bu da buradan göstərilir. Bir də burada deməli batareya durumu var. Burada 3 işarə ola bilər. Gəlin sizə sonda göstərim. Batareya doludur, batareya yarım çıxdır, batareya demək olar ki qurtarır, bir də batareya bu dəqiqə charge-dadır. Yəni zaryatka yığır. Bu şəkildə. Burada deyə biləcəyimiz başqa bir şey var. Alt menülər var. Deməli, alt menüyə necə girirsiniz? Əsas ekranda bu scroll key dediyimiz düyməni bastığınız zaman scroll key sizi belə bir menüyə aparır. Bax, bu menüyə. Bu menünün hər bəndinin alt bəndləri var. Burada belə qoyuram. Siz özünüz görəsiniz. Bu da nə eləmək lazımdır? Deməli, Select Setup, bu da içəridə daxil olursunuz. Sensor setupları var, zaman setupları var. Daha doğrusu sample rate-dir də, yəni bu indi görmək lazımdır. Çünki bu boş gördüyünüz xanaların hər birində sample rate-lər yazılır. Bunu orada mən sizə göstərəcəm yəni. Bilin ki, bu menünün altında nə var? Burada sample rate var. Burada isə number of samples, yəni götürülən nümunələrin sayıdır. Sample rate nədir? Yəni intensivliyidir. Saniyədə neçə nümunə götürsün? Bunu buradan da tənzimləyə bilirsiniz. Sistemin içindən, yəni proqramdan da tənzimləyə bilirsiniz. Bu şəkildə. Bura gəldik. Burada deməli özü haqqında məlumat verir, yəni version falan. Bu da setup'lar var. Setup hissəsindən dil var. Dildə çox oynamayın, iki dil var. Yox, dilləri var bəli. Bir neçə dili var, yadıma düşür. Orada yəni ingilis dili, Azərbaycan dili, Çin dili falan filan bir neçə dil olmalıdır. Həmin o dilləri oradan dəyişdirə bilirsiniz. Deməli, buradan təkər işarəsindən, çaxlardan keçirsiniz birinci qlob işarəsinə. Oradan da keçirsiniz deməli dilin birini seçirsiniz. Keçmək üçün hansı düymələr? Deməli, scroll, yəni o yumru olan dəyişdirir bunları bir-bir. Yəni birinci bunu qoyur, sonra bunu qoyur, sonra bunu qoyur. Seçmə işarəsi var idi, ox var idi, əyri. Həmin əyri oxu vuranda onu seçir, girirsiniz menünün içinə. Sonra yenə scrollu basıb arada seçim edirsiniz o köhnə telefonlarda olduğu kimi. Sonra yenə select-i basıb daxil olursunuz. Çıxmaq üçün də ortadakı no düyməsi var idi o. Yəni köhnə telefonlarda olduğu kimi eləcə çıxırsınız menüdən geri. Bu şəkildə burada yenə deməli Bluetooth açıqdır, bağlıdır, qoşulur və s. kimi bir şeylər var. Onları indi orada praktik olaraq göstərəcəm sizə. Və burada nə var? Deməli, bizim temperatur şkalamız var. Kelvin ilə mi yoxsa Celsius ilə mi işləyəcəyinizi buradan özünüz tənzimləyirsiniz. Və baxım görüm. Bəli, bunlar proqramın içidir. Proqramı yükləmişəm. Gəlin bu videonu burada saxlayaq, çünki yetərincə uzun oldu. İkinci videoda biz proqramla tanış olaq. Yəni proqram necə nümunə götürür və nümunələri götürəndən sonra qrafiklər çıxacaq qarşınıza bu şəkildə. Onlarla necə davranmaq lazımdır, dataları necə analiz eləmək lazımdır və s.